adamları ki, yan əllə, saf ürəklə, qanaq salmış böyük bir imperiyanın kafadan dönərə qədər silahlanmış cəlladlarına qarşı üzrə dayanmışdılar. Dayanmışdılar ki, özlərindən qarşıq üstün cəllada həqiqəti təsdiq etsinlər. Gəlin bir dəqiqə sülh və şəhərdəmizi yad edək. Qoca tarix çox haqsızlıqların qanlı faciələri şahid olmuşdu. Xalqımız da öz tarixində dəfələrlə belə faciələr, haqsızlıqlar, xəyanətlər görmüşdür. 1990-cı ilin 20 yanvar qanlı faciəsi daha dəhşətlidir. Bu gün də insan ağlı özünə sığışdıra bilmir ki, 70 il şəninə təriflər deyilən Sovet ordusunun xüsusi təyinatlı dəstələri daxili qoşunların Birləşmiş qüvvələri gecə yarısı doğma Bakımız üzərinə müxtəlif istiqamətlərdən hücum edərək dinc əhaliyə divan tutacaq, küçələri, meydanları, evləri alqana boyayacaqlar. Ahmədən bit bugün, dil bu sənə. Bəzəyin apşır onu, qanlı qərənfil bu səhər. Bakı fəryad eləyir, gözdən atır, sil bu səhər. Gəmilər nalə çəkir, ərşə tutur, sil bu səhər. Gecəni ateşlə, qırmızıdan eylədilər. Xalqımı, millətimi, gülləbaran eylədilər. Öz qızı ordumuzun yurdumuza qəssinə bax. Üstümə tam geridən, fitnəkarın şəssinə bax. Gözü qalın laxıma, düşmənimin məssinə bax. Qara bayraqlarımın cərgəsinə, dəssinə bax. Gecəni ateşlə, qırmızıdan eylədilər. Xalqımı, millətimi, gülləbaran eylədilər. Öldü gənc, öldü uşaq, öldü gəlin qızlarımız. Ölmədi, şanlı şəhid oldu neçə yüzlərimiz. Bu saat kərb-i bəla düzləridir düzlərimiz. Necə qan ağlamasın üzlərimiz, gözlərimiz. Gecəni ateşlə, qırmızıdan eylədilər. Xalqımı, millətimi, gülləbaran eylədilər. Kim görüb böylə mərasim ova milyonlar ilə, Bakı insan axını ilə, doğa milyonlar ilə, sağına şanlı şəhidlər yola milyonlar ilə, Analarla, bacılar, saçıyor milyonlar ilə, gecəni ateş ilə qırmızı dan eylədilər, xalqımı, millətimi gülləbəran eylədilər. Ey vətən oğlu, vətən evladı, sil göz yaşını, qan haçan yerdə qalır, tazələr öz yaddaşını. Çox görüb qabil, Azərbaycanım işğal qoşunu, görməyib ancaq ələm böylə cinayət işini. Gecəni ateş ilə qırmızı dan eylədilər, xalqımı, millətimi gülləbəran eylədilər. Düşdü dildən dilə bu qətil, bu matəmgahımız, çatdı hər ölkəyə bu şəhri bəyani ağımız. Gördü aləm ki, aman, cəlladımızmış şahımız, yoxsa da bir kəsimiz vardı fəqət, Allahımız. Gecəni ateş ilə qırmızı dan eylədilər, xalqımı, millətimi cüllədaran eylədilər. 90-cı illərində Azərbaycanda gedən ictimai siyasi proseslər, xalq hərəkatının imperiyasını yaratdığı təhlükə, imperiya rəhbərliyini qorxuya saldı. Əsrin əvvəllərində Məmməd Əmin Rəsulzadənin rəhbərliyi ilə azadlığını qazanmış, sərbəstliyin şirini dadmış bir xalqın boyunduruq altında yaşaması mümkün deyildi. Əvvəl-axır etiqadını bildirməli, azadlığını tələb etməli idi. Azadlığı istəmirəm, zərrə-zərrə, qram-qram. Qoğumdakı zəncirləri, gərək qram, qram, qram. Azadlığı istəmirəm bir həb kimi, dərman kimi, istəyirəm səma kimi, günəş kimi, cahan kimi. Çəkil, çəkil, ey qəsibkar, bu əsrin gür səsiyəm, gərək deyil siz qabular, mən ümmanlar təşnəsiyəm. Bəli, doğrudan da azadlıq verilmir, qazanılır, qan bahasına qazanılır. 20 yanvar faciəsi qanla yazılmış azadlıq tariximizin şanlı səhvələrindən biridir. 20 yanvar hadisəsi 2 əsrlik müstəmləkə siyasətinin başında duran Qarbaçovun siyasətinin 200-lü, 100 sifət, 1000 sifət icraçılarına etirazına cavab idi, qanlı cavab. Ürəyim qışqırır, qanım deyir, sus, bu qədər soyğunçu. Bu qədər cəsus, bu qədər ac gödə, mədəni qodu, bu qədər qəlbikar, ürək çapur, bunc ikizlü, üçüzlü, hətta isfət, insfət, varsa hətta, demək bu dağılmış, dağılmalıdır, yeni bir cəmiyyət, doğulmalıdır. Kişilər böyle geçər, böyle getməsin,
geçeceğim bu geçişi doğacağım ben. Bütün Azerbaycan avlatlarını öz kişifetimle doğacağım ben. Bəsdir, yeter. Ki öyüdük biz Cavanşirlər, Babəşlər nəsliyi, Çoruqlar övladı. Məcəl Babə, Çoruqlu övladları əsarət altında yaşayar. Şan Şərəf Tacoğlu başlayan onda, o gətir gecəsi xalqın minidir, şücayət tarifi təkrar oldu. İki əsrə yaxın Babək Cavad xan, hərdən təəssüf və qatlı məzardan, vəsirət gözüyle seyrətimizdə, tanıya bilmədi bu dəşimizi. Gördülər dağ bizə, göy yerə eğmiş, onlardan kölələr qullar törəmiş, onlar inanmadı bizə. Birer üç, o quş iqidlərdən törənənlər idi. Bizim zamanında xan edimizdə, niyə qulaq dönüb dedilər indi, nədir bu itayət nədir bu zildə, deyə gəzək ilə onlar deyildi. O şəmbən gecəsi yer qalxdı birdən, közün üstündəki külü üfürdüm. Babək və rəhlə qalxdı gəlirdən, hər iqin gözündə özünü gördüm. O şəmbən gecəsi bir şimşəkdəki gözlər parıldadı sinələrdəki. Gözlə görünməyən dağlar göründü, hünər məqamında bir qoça döndüm. Ələ öyrədən hər köpər quzu, Babəkin varisi olduğunuzu göstərdi dünyaya, eşq olsun sizə, siz layiq olduğunuz özünüzsünüzə. Gəldi ürəkdəki arzular ilə, silahın məhəbbət, son sözü vətən, şəhidə göstərdi ölümləri ilə, ölüm aşağıdır vətən eşqinə. Azadlıq verilmir, alınır, dayan, onun elçisidir, ölüm qanlısı. Ölüm cəfaya hazır olmayan millət azadlığıdır, azadlığa bizim. Yalın əllərlə taqlar üstünə, atılan cavanlar eşq olsun sizə. Şəhər rübbəsinə qalxan cavanlar, sinəsi hər zülmə qalxan cavanlar. Ulu nəsimini böyük Babəkin, qeyb duasını aldı gecə. Zamandan irəli, Rabiyə gün, tarixdə tarixdə çıxalım. Qanlı cavadlarla gəlib döş-döşə, yerləri, göyləri saldı stəşə, düşmənin üstünə məğrur getdiriz, siz vətən uğrunda qətlə yetiriz. Yerdə qalmayacaq axan qanımız, yerdə qalmayacaq axan qanımız. Dolaşır dünyanı adınız bugün, yaxı qəlbinizi acı dağlayın, taqların altında tapdanandınız, ancaq pozulmadı böyük andınız. Yerdə qalmayacaq axan qanınız, yerdə qalmayacaq axan qanınız. Siz olaq oldunuz bu vətən deyə, deyir torpağı Qarabağlıya, qızıl qanınıza qoyandı bacı, gecə yuxusundan oyandı bacı. Yerdə qalmayacaq axan qanınız, yerdə qalmayacaq axan qanınız. Ey geri dönməyən iki doğurlar, sırası çarpışan şəhid olurlar. Yerdə qalmayacaq axan qanınız, yerdə qalmayacaq axan qanınız. O qanlı faciədə Azərbaycan xalqı adından Bakıdan verilən yeganə etiraz bəyanatı Şeyx Hüsləm Allahşükür Paşazadə tərəfindən verilmişdir. SSR rəhbərliyinə, habelə BMT-yə, dünya dövlətlərinə ünvanlanan və kəskini ilə seçilən bu bəyanatda 20 yanvar faciəsinin törədilməsinə görə günahın bilavasitə Kremlin və Qarbaçovun üstünə düşdüyü vurğulanırdı. Həmin günlər Azərbaycan xalqı adından ən ciddi bəyanatı isə Moskvada yaşayan Heydər Əliyev verdi. Sovet qoşunlarının təcavüzü nəticəsində Bakıda 134 mülki vətəndaş öldürülmüş, 744 nəfər yaralanmış, 400 nəfər həbs olunmuş, 4 nəfər itkin düşmüşdü. Öldürənlər arasında 5 millətin nümayəndələri, 20-dən çox qadın, uşaq var idi. O müthiş gecədə yaşından asılı olmayaraq müxtəlif təbəqəli insanlar, şagirdlər, tələbələr, həkimlər, müəllimlər, fəhlələr əlaqə oldular. Bu kədərə, bu məyala, məzarının baş ucunda kukla da var. Bugün layla çalmalıyken sən kuklana, kuklan sənə layla çalar. Sən özün də kukla idin, bu dünyanın əvvəlini, axırını heç bilmədin. Kim kuklaya güllə atar? Atan oldu insanlığı, mərhəməti, ədaləti, həqiqəti. Bir qərəzə satan oldu.
doldu yuxun sənin. Ataların ahnaləsi, anaların şivən səsi. Sığmır göyə, sığmır yerə. Söylə, niyə oyanmadın bu haraya, bu həşrə? Övladıydın iki xalqın, bu dostluğa mən də uydum, sən də uydun. Sən dostluğun simvoluydun. Bunu da mı bugün bizə çox gördülər? Elə bil ki, səninlə bir bu dostluğu öldürdülər. Ərizənin toylarının sədaları hələ doğma Bakımızın küçələrindən çəkilməmiş. Bu nə faciədiri var mı? Dözməyib qatilin kəsakəsinə, İlham çölə çıxdı güldə səsinə. Gördü qırxa qırdı, gördü bu tabur. Tanklar adamların üstünə cumur. Bağırdı, soldatlar neyləyirsiniz? Axı bunlar ilə siz də bilsiniz. Axı bu adamlar silahsızdılar. Soldatlar daha da coşub qızdılar. Bu sözlər İlhamın son sözü oldu. Ona da bir güllə, o da vuruldu. O gecə yatmadı bir an Fərizə. İlhamı gözlədi, İlham gəlmədi. Dönüb talihi ilə durdu üz-üzə, qalıb küçə ilə ev arasında. Gecəni süpədək o dincəlmədi. Ertəsi qapqara xəbəri gəldi. Ölümün həyata zəfəri gəldi. Çatmadı əvvəlcə bu xəbər ona. İnana bilmədi qulaqlarına. Elə ki inandı, olal kəsildi. Heykələ döndü, anladı, bildi. Qapısı bağlandı, ocağı söndü. Ədalət də gerçək də, vallah yoxdur o gecə, dilin zalimləri ilə haqqı boğdu o gecə. Tut sürətli ilanlar, haqqımızı nə anlar, həqiqəti yalanlar, küncə sıxdı o gecə. Kimə deyim dərdimi, gəsibkən namərdəmi, 70 ilində gözdən axdı o gecə. Analar amanından, sinələr oldu şan-şan, şəhidlərin qanından, şimşək çatdı o gecə. Qara bilici bu vətən, yox ayına bir yetən, həyata hamiləyərkən ölüm doldu o gecə. Nə deyək bu vəhşətə, bu zülmə bu dəhşətə, Allahın bu zülbətə, necə baxdı o gecə. İndi Laris hanım, İlqarın, Nərmanın sinif yoldaşları müstəqil Respublikanın yorulmaz qurucalıdırlar. Bu məktəblər səhli uşaq ikən vətənin şəhid məktəbləri oldu. Axı bu uşaqların günahı nə idi? Axı biz nə eləmişik? Ayrı-ayrı uşaqlar. Şəhidlər ziyabadı. Dilə gəlir məzarlar. Axı biz nə eləmişdik? Dilə gəlir məzarları seyr edən solğun üzlər, nəzərlər. Axı biz nə eləmişdik? Axı biz nə eləmişdik? Bu ittiham, bu sual şəhidlərin birləşən hər yasında səslənir. Fərizənin, İlhamın sırağı söndürülmüş komasında səslənir. Axı biz nə eləmişdik? Axı biz nə eləmişdik? Axsaqqal babaların, axı bir çəçənələrin duasında səslənir. Axı biz nə eləmişdik? Axı biz nə eləmişdik? Bu ittiham, bu sual məktəbi Larisanın qara lentə tutulmuş partasında səslənir. Axı biz nə eləmişdik? Axı biz nə eləmişdik? İnansız qurbanların baş daşında səslənir. Onların yetim qalan körpə babalarına dünyadan haqq istəyən göz yaşında səslənir. Axı biz nə eləmişdik? Axı biz nə eləmişdik? Silahsız adamlar günahsız yerə, yerdə olduğunuz kimi yanıb söndürər.
ceza istəyirdik biz qatillərə. Hamı ikisi də rütbələndilər. Baxdı həqiqətin, baxdı haq səsi. Haqqı tapılmadı onlardan sonra. Qırına verdilər mandat tüfəsi. Rezil haqqına tüfəcə edirəm. Yanıb külə tən olsam, evdən ötən güllələrə dən olsam, ata millət, oğul deyib ağlama, ağlamağın yeri deyib ağlama.